Ötən süjetlərimizdə biz Paşazadələrlə Həşimovlar ailələri arasında olan məhkəmə çəkişmələri barəsində sizə məlumat vermişdik. Yanvarın 11-də növbəti məhkəmə baş tutub. Qısa bir xatırlatma edim ki, həbsdə olan Müqtət Həşimov 2012-ci ildə Paşazadələrlə iş qurub, ancaq 10 ay müddətdən sonra Paşazadələr Müqtətin bütün əmlakinə əl qoyur, özünü isə həbs atdırır. Təbii ki, bu onların iddiasıdır. Müqtətin bacısı oğlu Qorxmaz Abbasov deyir ki, Paşazadələr deyir ki, 700 min manat pul verin, Müqtəti həbsdən buraxaq. Deməli, şahidlərin gətirilməsi ilə bağlı biz vəsadətlər təqdim elədik. Lalə Zərbəliyevanın və Cəmanşir Paşazadənin məhkəməyə gətirilməsindən bağlı şahid qismində məhkəmə həmin vəsadətləri təmin eləmədi. Halbuki Lalə Zərbəliyevə cinayət işi materiallarının olan sənədləri saxtalaşdırmışdı və Müqtət Həşimovun yerinə imza etmişdi ki, güya ki, həmin sənədə əsasən pul alıb Müqtət Həşimov. Biz vəsadət qaldırdıq ki, həmin imzalar Müqtət Həşimova məxsus deyil, bununla bağlı ekspertiza keçirilsin. Məhkəmə həmin vəsadəti təmin eləmədi. Və sonra məhkəmə istintaqın yekunlaşdırıldığını barədə fikirlər soruşanda mən bildirdim ki, biz əlavə vəsadət qaldırmaq istəyirik məhkəməyə. Məhkəmə bizə vaxt versin, məhkəmə mühasibatlıq ekspertizasını hazırlamaq üçün. Lakin məhkəmə bizə o vaxtı da vermədi, yəni öz müdafiəmizə hazırlaşmaq üçün vaxtı vermədi və prosesi təyin elədi. Yanvar ayının 23-ü saat 12-yə həmin tarixdə prokurorun cəza istəyəcəyi gözlənilir. Bəs ümumiyyətlə işin halından burada məhkəmə prosesinin sifarişli və ya qeyri sifarişli keçirdiyi qənaətinə gəlmək olarmı yoxsa? Deməli, Müqtət Həşimov arasında Cəmanşir Paşazadə və digər Allahşükür Paşazadənin digər qohumları arasında birgə fəaliyyət müqaviləsi bağlanıb. Həmin müqavilənin müddəti 2018-ci ildə başa çatır. Həmin müqavilənin müddəti başa çatmadığına baxmayaraq, həmin şəxslər sifarişlə Müqtət Həşimov tuturublar və onun əməlində heç bir cinayət tərkibi yoxdur. Abbasov Qorxmaz Tofiq oğlu Müqtət Həşimovun bacısı oldu. Deməli, bu gün məhkəmə baxışı davam elədi. Müdafiə tərəfindən verdi, haqlı vəsadətlər hiçbir zəmin olmadı. Halbuki, açıq aşkar idi ki, məhkəmə baxışının seçmə prinsipi qorunursa, bizim tərəfimizdən çağırılmış, müdafiə tərəfindən çağırılmış şahidlər məhkəməyə çağırılmalı idi. Məhkəmə xərcinə ekspertizası təyin olunmalı idi. Lakin qarşı tərəf çox güclü olduğuna görə bu vəsadətlərin heç bir təmin olunmadı. Sübut olundu ki, Paşazadələr qanunundan üstün yoxdur. Biz bu işin dalın zaxıra kimi, hara kimi var, ora kimi, bazardığımız qədər getsək, lazım gəlsə lap Avropa Şurasına, Avropa Məhkəməsində kimi bu işi aparıb çıxardacaq. Burada tərəflər arasında bircə fəaliyyət müqaviləsi var. Müddəti 2018-ci ildə bitir. Qarşı, deməli, ittihamın biri budur, 179-32. Ki, güyə Müqtət Həşimova 700 min bankdan pul götürülüb verib, Müqtət Həşimov bunu ödəmir. Amma faktiki olaraq Müqtət Həşimovu tutdurub sifarişlə içəridə saxlayırlar. İkinci bir ittiham 178-32-dir, küllü miqdarda mənimsəmə. O da saxta bir qoldan, hansın ki, məsəl üçün, bir dənə məhkəmə xərçünası ekspertizası təyin olunsaydı və yaxud Lalə Zərbəliyeva məhkəməyə çağırılsaydı, bu ittihamı saxta olunduğu, müaddənin saxta olduğu üzə çıxırdı. Ona görə də bunlar əlləşirlər, vuruşurlar, imkan vermirlər. Məhkəmə baxışının çəkişmə prinsipi pozulur açıq-aşkar. Ədalətli məhkəmə baxışı prinsipi pozulur. Yəni, hər şey gözləyir. Yəni, bu qarşı tərəf ümumiyyətlə nəyə görə sizin bu əmək qohumunuzu yəni içəri attırır? Bizim öz qohumumuzu bizə 700 min manata satmaq istəyir. Öldürmək üçün. Girov gözləyir. Girov gözləyir. 700 min pul tələb eləyirlər ki, 700 min pul gətirin, verin. Biz ora tapşıraq buraxsınlar. Səbəb nədir? Yəni 700 min səbəb budur ki, 700 min az puldu ölü. Yəqin ki, kasıblayıblar axır vaxtlar. Səbəb budur. Qardaşım Müqtət Həşimovu 2012-ci ildə Paşazadələrlə birgə iş müqaviləsi bağlayıb. Lakin bunun 10 ay olmağına baxmayaraq, qarşı tərəf müqaviləni pozub. Pozub və qardaşımı 17 ayda girov saxlayırlar. Öz arzularına çatmasın. Gözəl prezidentimiz deyirdi ki, sahibkarlara yol verin, qoyun işləsin. Mənim qardaşım 100 nəfərə çörək verin. Neçə ildə direktor işləyib. 10 ay bunlarla tanış olandan sonra qardaşımı həbs etdirdim. 2018-ci ilə kimi müqavilə bağlayıb. Müqaviləyə 10 aydan sonra müqaviləni
ləğv ediblər. Pozublar müqaviləni, qarşı tərəf pozub müqaviləni. Qardaşımın yerinə saxta qol çəkib. Mazan ləqəbli, Ramazan Zeynalovun puxaldırı, Lalə Zərbəliyeva. Qardaşımın yerinə qol çəkib, saxta qol çəkib. Və bugünkü günü də mən Fuad Ələsgərovun qəbulunda olmuşam, ayın 9-u günü. Orada mənə hüquqşünaslar deyib ki, xanım, bu mülkü işdir. Bu niyə bu yerə çıxır? Hakim niyə bu işə yol qoyur? Biz bunu məruzə edəcəyik, Mahmud Nəbivi satdıracağıq. Mən dedim, hakim deyir, toxunulmaz məxluq, dedim, hakim qorxur. Dedi, nəydən qorxur? Dedi, ustalından Allah şükürdən qorxur. Ona görə mənim qardaşımı gürov saxlayır orada Allah şükür. Niyə bunu bizim gözəl prezidentimiz bu işi bilmirmi? O günü bilsə, bizim gözəl prezidentimiz bu işi bilsə, mənim qardaşım orada gürov saxlayır. Mənim qardaşım Azərbaycan Jurnalistlər İttifaqının üzvüdür. Kitab müəllifidir. Gözəl xanımımızın babası onun tələbəsi olubdur. Gözəl ziyalı adamdır, jurnalistdir. Mənim qardaşımı Paşazadələr gürov saxlayır oğlum. Öz arzularına çatdırmaqdan ötəri.